Salam əziz dostlar ve değerli izleyiciler. Sizi yeni videoda salamlayıram. Gününüz xoş ve uğurlu geçsin. Yeni hafta gününde her bir işi uğurla devam etsin. Demek bugün sizlerle bölüşmek istediğim metodikalar var. Elbette ki indiyana kadar bir çox metodikalar paylaşmışam. Ama dil öğrenen zaman istifadə edə biləcəyiniz ve sizin işinizi asanlaştıran bazı metodikalar hakkında danışacağım. Burada hekayede, nəbli filmlerle öğrenilen şablon metodikalar değil. En vacib olan esas mesele iki metodik hakkında danışmak istedim. Bəzilərində təkrar, bəzilərində yeni, bəzilər için praktik olabiləcək bir metodik hakkında paylaşmak istedim ümumiyyətlə. İlkin metodik kimi sizlere vermek istediğim bir şey var ki, ümumiyyətlə dil öğrenen zaman gördüğünüz her şeyi təsdiq etməlisiniz. Məsələn, bunu öğrendiğiniz dildə əgər başa düşə bilmirsinizsə, məsələn, siz dil öğrenirsiniz ama İlkin gördüğünüz şeyleri həmin dilə çevirməyi bacarmırsınızsa, demək siz dil öyrənmirsiniz. Ümumiyyətlə, bunu bir dəfə də demişəm və bununla bağlı çox müsbət feedbacklar almışam həqiqətən də. Dəftər əlinizdə ən çox vaxt keçirdiyiniz yeri təsvir etməlisiniz. Məsələn, mən hazırda kursdayım və kursun bu daska hissəsini əgər və ya da stol və ya da sertifikatları görüb ingilisində və ya da digər öyrəndiyim dillərdə görə bilmirəmsə, başa düşə bilmirəmsə, demək mən dili öyrənmirəm. Ona görə də qabağınıza çıxan hər şeyi, hətta mən universitet dövründə yolda gedəndə yolun küncüyü, nə bilim, mağazanın üstündə yazılan yazıları belə ingiliscə tərcümə etməyə başlayırdım. Alman dilini öyrənəndə də alman dilini tərcümə etməyə başlayırdım. Çünki dilləri ən birinci belə öyrənmişəm. İkinci metodika isə ən çox sevdiyim metodikalardan biri video tərcümə metodikasıdır. Bu şablon bir metodika deyil. Yəni yenə deyirəm, başlıqda da dedim, mənim şablonlarla işim yoxdur. Növbəti demək istədiyim metodika isə video tərcümə metodikasıdır. Bu şablon bildiyimiz metodikalardan deyil və başlanda da dedim, nə film izləmə, nə hekayələr, nə dil öyrənmə metodikası deyil. Əlbəttə ki, o metodikalarda istəmirəm, super metodikalarda, sadəcə şablondan qaçan birisi kimi ən çox məsləhət elədiyim metodikalardan biridir və bunu tək tük tələbələr bilir, necə deyərlər, dil öyrənən şəxslərin ümumiyyətlə az istifadə edə bilir metodikada, amma həqiqətən də ən möhtəşəm effekt verə biləcək və tələbələrimin də ən çox bəyəndiyi metodikalardan biridir. Video tərcümə metodikası nədir? Azərbaycanda istənilən bir xəbəri, istənilən bir filmi, istənilən bir videonu, istənilən bir intervyu, müsahibəni ingiliscə tərcümə edə bilərsiniz. Əlbəttə ki, burada cümlə-cümlə tərcümə deyilən şey yoxdur. Bəs bu nədir? İndi sizə bildirəcəm. Birinci videonu götürürük. Hər hansı bir videodur. Bu videonu götürdük. Videonu məsələn 2 dəqiqə yarımdır deyək ki, və ya da 3 dəqiqə, və ya da 5 dəqiqə. Əlbəttə ki, çox olması sizin üçün yaxşıdır, amma ki İlkin vaxtlarda 1 dəqiqə deyilə bilər hər gün. Məsələn, 1 dəqiqəni götürdünüz. Bunu ümumi qulağa asırsınız Azərbaycan dilində. Əgər istəsə, ikinci dəfə də qulağa asa bilərsiniz. Sonra ümumi konteksti, yadda qalanı, orada deyilən cümlələrlə deyil, öz cümlələrinizi isə dəyişməyə çalışırsınız və yazırsınız bir hekayə kimi, onun filan kəsi, o filan mövzu haqqında danışırdı və s. Daha sonra isə bunu tərcümə edirsiniz ingiliscə. Tamam mı? İngiliscə ona görə tərcümə edirsiniz ki, İlkin etaplarda sizin tərcüməmizin düzəlməsi, söz ehtiyatınızın geri qayıtması çox vacibdir. Daha sonra isə bunu öyrənib danışırsınız. Amma burada belə bir məsələ var. Burada inkişaf edəcək nöqtələr danışıq və yaddan çıxan sözlər yada düşür və dilin həqiqətən də cümlə quruluşu və yazı hissəsi çox möhtəşəm bir hala gəlir. Əlbəttə ki, video tərcüməyə sadə bir metodika kimi baxmayın. Özündə bir çox bacarıları inkişaf etdiyinə görə bu metodikanı çox istəyirəm və çox sevirəm. Ümid edirəm ki, iki metodika sizin dil öyrənmədə köməyinizə çatacaq. Digər videolar üçün kanala abunə olmalı və videonu bəyənin ki, digər dostlar üçün də qabağına çıxsın. Çox sağ olun.